Alfa beraber de 0,5 əhəmiyyətliliyi dərəcəsindən istifadə edilərək bir əhəmiyyətliliyi testi yerinə yetiriləcək. Sıfır hipotezini yanlış kimi fərz edin. Əgər əhəmiyyətliliyi dərəcəsi alfa beraber de 0,1'e indirilsə, aşağıdakılardan hansı doğrudur? Videonu dayandırıb doğru cevabı müəyyən etməyə çalışın. Aha, gəlin birlikdə baxaq. Bu məsələdə ikinci növ xətanın və qüvvətin necə dəyişəcəyi haqda danışılır. Variantlara baxmazdan əvvəl gəlin biraz düşünək. Əvvəlki videolarda danışmışdıq ki, əhəmiyyətliliyi dərəcəsini artırmaq qüvvəti də artıracaq. Qüvvət isə ikinci növ xəta etməməyin ehtimalı deməkdir. Deməli, bu ikinci növ xəta etməyin ehtimalını azaldacaq. Lakin bu sualda bunun tərsini həyata keçiririk, yəni əhəmiyyətliliyi dərəcəsini azaldırıq. Bunu etmək birinci növ xəta etmək ehtimalını azaldacaq. Bu da qüvvəti azaldacaq. Nəticədə ikinci növ xəta etməyin ehtimalı artacaq. Bu variantlardan hansı dediklərimizə uyğun gəlir? A variantında yazılıb ki, həm ikinci növ xəta, həm də testin qüvvətinin ehtimalı azalacaq. Lakin bu ikisi bir-birinə uyğun deyil. Biri artanda digəri azalır. Deməli, bu variant səhvdir. B variantında da ikisi bir-birinə uyğun verilib. Yəni, B də səhvdir. Biri artanda digəri azalmalıdır. C variantı. İkinci növ xətanın ehtimalı artacaq. Bu, yuxarıda yazdıqlarımıza uyğundur və testin qüvvəti azalacaq. Aha, bu da yuxarıdakılara uyğun gəlir. Bu doğrudur. D variantı. İsə bunun əksidir. İkinci növ xətanın ehtimalı azalacaq. Onlar burada bu hal üçün danışırlar. Bu, o zaman doğru olardı ki, əhəmiyyətli dərəcəsi artırılsın. Azaltmaq yox. Deməli, bu variant da səhvdir. Gəlin, başqa bir nümunəyə də baxaq. Ayşənin avtomobil yuma məntəqəsi var və o, müştərilərini gözləyərkən qəhvə alması üçün məntəqəyə satış maşını almaq istəyir. O, maşını yalnız müştərilərin 30%-dən çoxunun qəhvə alacağı şərti ilə almaq düşünür. O, bunun üçün ən müştəri nümunəsi götürəcək və onlardan satış maşınından qəhvə alıb almayacağını soruşacaq. Daha sonra alfa bərabərdir 0,5-dən istifadə edərək əhəmiyyətliliyi testi həyata keçirəcək. Nəticədə nümunədə hə deyənlərin faiz nisbətinin 30-dan çox olub olmadığını görəcək. Aşağıdakı hallardan hansı onun testi üçün ən yüksək qüvvətlə nəticələnər? Yenə də videonu dayandırın və cavabı tapmağa çalışın. Aha, variantlara baxmasından əvvəl onu hipotezlərinin nə olacağını düşünmək lazımdır. Sıfır hipotezinə bir növ status quo kimi baxa bilərsiniz. Burada yeni məlumat yoxdur. Yəni, burada qəhvə almaq istəyən insanların doğru populyasiya faiz nisbəti 30%-dir. Onun alternativ hipotezinə görə isə doğru populyasiya nisbəti şərtdə verildiyindən fərqlidir, yəni 30%-dən böyükdür. Sual budur ki, hansı onun testi üçün ən yüksək qüvvətlə nəticələnər? Ən yüksək qüvvət. Yüksək qüvvət ikinci növ xəta etməyin ən aşağı ehtimalı mənasına gəlir. Əvvəlki videolarda bunun haqqında danışmışıq. Variantlarda onun götürdüyü nümunənin ölçüsü və qəhvə almaq istəyən müştərilərin doğru faiz nisbəti dəyişir. Nümunə ölçüsünü Ayşə özü təyin edir. Lakin nisbət ondan asılı deyil, yəni heç bir şəkildə doğru faiz nisbətini dəyişərək yüksək qüvvət əldə etmək mümkün deyil. Yalnız nümunə ölçüsünü dəyişmək olar. Lakin ümumi qayda elədir ki, nümunə ölçüsü nə qədər yüksək olsa, qüvvət də o qədər yüksək olar. Deməli, nümunə ölçüsü mümkün qədər yüksək olmalıdır. Həmçinin doğru faiz nisbətinin sıfır hipotezinin nisbətindən uzaq olması daha yüksək qüvvət mənasına gəlir. Deməli, mümkün olan ən yüksək enini seçməliyik. Bu da variantlarda enin 200-ə bərabər olduğu hallardır. Həmçinin qəhvə almaq istəyən müştərilərin doğru nisbətinin sıfır hipotezdən mümkün qədər uzaq olmasını istəyirik. Təkrar etməliyik ki, bu Ayşədən asılı olan bir şey deyil. Aydındır ki, 50% 30%-dən 32% ilə nisbətdə daha uzaqdır. Beləliklə, D doğru variantdır.